Velizar tutuldu. O gün mənə onun videosunu atmışdılar. Canlısında 64 min adam var idi. Bir xəstəyə bir saat ərzində 12 min manat pul yığdı. Gözəl Göyçək bu xanıma halal olsun dedim. İstəsəydi o pulu özünə də götürə bilərdi. Amma bir xəstəni həyata qaytardı. Səhifəsinə girdim, baxdım ki, sən demə bu Velizar xanım yox, Salman imiş. Dostum Kəramətin bir sözü var. Deyirdi ki, erməni porno ulduzu Kim Kardashian Ermənistan ordusuna 1 milyon dollar köçürdü. İngilis pop ulduzu cinsi azlıq Elton John SPID-ə qarşı xeyriyyə təşkilatı yaradıb. Amma bizim bir düzəməlli qeyimiz də yox. Elə istəyirdim deyəm ki, kəramət, dırnaq arası arzun Çin oldu. Xəbər gəldi ki, Velizarı tutublar. Yəni Salmanı tutublar. Əxlaqa zidd əməlləri və yayılması qadağan olan videolarına görə həbs edilib. Adam bir saatın içində bir xəstəyə görə xalqa müraciəti ilə 12 min pul yığdı.